Qarabağ klubunun futbolçusu Marko Yankoviçə Yunanistan klublarından birindən təklif var. Qurban Qurbanov futbolçunu heyətdə saxlamaq istəsə də futbolçumuz daha çox getməyə meyillidir. Milan Partizan klubunun oyunçusu Andrei Kostiçi heyətinə qatmağa çox yaxındır. Danışıqlar gedir. Giacomo Raspadori Atletico Madriddən Roma klubuna icarəyə getməyə çox yaxındır. Evan Ferguson, Leon Bailey, Kostas Tsimikas, Giampiero Gasperini'nin planlarına daxil deyil. Ola bilər ki, futbolçular yanvar ayında Romanı tərk etsinlər. Monaco Ansu Fatini yenidən Barcelona klubuna geri qaytarır. Onlar icarə müddətini artırmaq istəmir. Futbolçunun çox zədə alması klubun planlarına daxil deyil. Real Madrid Franco Mastantuono'nu icarəyə göndərməyə planlaşdırır. Klubun digər futbolçusu Vinicius Junior Real Madriddə qalmaq istədiyinə əmin deyil. Azarkeşlər futbolçunu bəyənmir və Sevilla ilə oyunda onu fitə basdılar. Joan Garcia, Barcelona klubunun qapçısı, İspaniya millisinin heyətindən çıxarıldı. O dünya çempionatına getməyəcək. Yığmanın baş məşqçisi Luis de la Fuente ona güvənmir.